Gürcüstan parlamentində bugün xarici təsirin şəffaflığı haqqında qanun layihəsinin 3-cü oxunuşda müzakirəsi olacaq. Rusiyanın müdafiə naziri Sergey Şoygunu vəzifəsindən azad etdilər. Qərb ölkələri avtoritar dövlətlərin artan təhdidləri ilə üz-üzədir. Böyük Britaniyanın baş naziri Rişi Sunak. Şimali Makedoniyanın ilk qadın prezidenti Yunanistanla diplomatik müsahibəyə səbəb oldu. Sabahınız xeyir, gününüz uğurlu olsun. Səhər agenti Real TV-nin efirində öz işinə başlayır. Anonsları təqdim etdi, indi isə təfərrüatı ilə studiyada Vəfa Ağabalayevadır. Mayın 11-də Şuşanın Cıdır düzündə başlayan 7-ci Xarı Bülbül Beynəlxalq Musiqi Festivalı bugün öz işini Laçında davam etdirəcək. Şuşanın rəmzi olan gülün adını daşıyan Xarı Bülbül Musiqi Festivalı 1989-cu ildən keçirilir. Festival həmin il may ayında məşhur xanəndə pedaqoq, xalq artisti Seyid Şuşinskinin 100 illik yubileyi ilə əlaqədar Ağdam rayonunun Abdal Gülablı kəndindən başlayıb, Şuşada davam edib və Ağdamda yekun konsertlə başa çatıb. Xarı Bülbül Festivalı 1990-cı ildə beynəlxalq status alıb. Qarabağ münaqişəsinin başlaması ilə əlaqədar əsas konsert Ağdamda təşkil edilib və festivalın bir sıra konsertlərlə Ağcabədi və Bərdədə də təşkil olunurdu. Bugün Şuşanı tam haqlı olaraq sülhün rəmzi kimi biz qiymətləndirə bilərik. Mən xarici qonaqları səmimiyyətlə salamlayıram. Bu ilki Xarı Bülbül Festivalı bu hadisəyə həsr edilib. Şuşanın İslam dünyasının mədəniyyət paytaxtı elan olunmasına həsr edilib. Biz İslam həmrəyliyi istiqamətində ardıcıl fəaliyyət göstəririk. Azərbaycan İslam dünyasının birləşməsi üçün, İslam həmrəyliyinin gücləndirilməsi üçün böyük səylər göstərir. Bu sözləri Prezident İlham Əliyev Şuşada keçirilən 7-ci Beynəlxalq Xarı Bülbül Festivalının açılış mərasimində deyib. Aprelin 11-dən işinə başlayan festival 2 gün ərzində mədəniyyətimizin paytaxtı Şuşada, bir gün isə Laçında gerçəkləşir. 35 illik tarixə malik musiqi bayramı bu il bir çox özəlliklərlə yadda qaldı. Heydər Əliyev Fondu və Mədəniyyət Nazirliyinin təşkilatçılığı ilə baş tutan Xarı Bülbül 7-ci Beynəlxalq Musiqi Festivalının proqramı olduqca rəngarəng və çox zəngin idi. Şuşa şəhəri 2024-cü il üçün İslam dünyasının mədəniyyət paytaxtı elan olunduğundan bu ilki festival iştirakçıları arasında həm də İSESCO-ya üzv ölkələrdən ifaçılar və yaradıcı kollektivlər yer aldı. Möhtəşəm mədəniyyət hadisəsinə çevrilən Xarı Bülbül Beynəlxalq Musiqi Festivalında Azərbaycanla yanaşı Birləşmiş Ərəb Əmirlikləri, İndoneziya, İran, Qazaxıstan, Qətər, Qvineya, Mərakeş, Özbəkistan, Türkiyədə təmsil olunurdu. Bu şəhərdə keçirilən belə bir tədbirdə iştirak etmək həqiqətən qürur vericidir. Bugün şahid olduğumuz mədəni nümayişlər bu şəhərin nə üçün ölkənin və 2024-cü ildə İslam dünyasının mədəniyyət paytaxtı olduğunu və bundan başqa Azərbaycanın mədəni irsinin zənginliyini bizə göstərir. Azərbaycan xalqının mehribanlığına, qonaqpərvərliyinə bugün bir daha heyran qaldım. İslam dünyası təhsil, elm və mədəniyyət təşkilatı olaraq burada iştirak etməyimiz bizim üçün böyük şərəfdir. Birinci Xarı Bülbül məhz bax bu Cıdır düzündə keçirildi və mən şadam, xoşbaxtam ki, bu günü gördük ki, artıq siz deyən kimi 4-cü dəfə Azad Şuşada hörmətli prezidentimizin Mehriban xanımın iştirakı ilə bu gözəl festival davam edir. Gözəl nəğmələr məhz Şuşa üçün səsləndi.
Dərin dərələrin, sıx meşələrin məskəni olan Şuşamız, dünyada yeganə olan xarı bülbül çiçəyinin sahibi Şuşa növbəti dəfə Xarı Bülbül Festivalına ev sahibliyi etdi. Festivalın açılış mərasimində isə həm bizim tanınmış incəsənət xadimlərimizin ifasında, həm də İslam dünyasının, Türk dünyasının tanınmış incəsənət xadimlərinin ifasında müxtəlif nəğmələr səsləndi, hansı ki, məhz Şuşaya həsr olundu. Elə bizim görkəmli sənətkarımız, qarifiyimiz, xalq artistimiz Zeynəb xanım Xanlarova da məhz Qarabağım mənim dedi bugün. Xoş gördük Zeynəb xanım. Nə xoş oldu görmək sizi səhnədə. Məhz Şuşa üçün oxuduz bugün. Bəli, bəli. Şuşa bizim canımız. Şuşa üçün nə demək olar? Şuşaya söz çatdırmaq mümkündür. Şuşa haqqında deməyə. Xoşbaxtam ki, mən Şuşadayam. Şuşadan sonra festivalın konsert proqramı Laçında mayın 13-də davam edəcək. Qeyd edək ki, dünyanın bir çox ölkələrindən çoxsaylı musiqiçilərin iştirak etdiyi bu dostluq və musiqi bayramı mədəni irsimizin zəngin ənənələrinin qorunub saxlanılması ilə yanaşı, müxtəlif ölkələri təmsil edən musiqiçilərə ünsiyyət və əməkdaşlıq üçün əlverişli şərait yaradaraq mədəniyyətlər arası dialoqun möhkəmləndirilməsinə öz töhfəsini verir. Gürcüstan Parlamentinin Hüquq Məsələləri Komitəsinin iclasında bugün xarici təsiri şəffaflığı haqqında qanun layihəsinin 3-cü oxunuşda müzakirəsi keçiriləcək. Komitənin iclası yerli vaxtla saat 9:00-da planlaşdırılır və qanun layihəsinin əleyhdarları bazar günündən etibarən miting təşkil edərək bugün səhər saatlarına qədər parlamentin ətrafında gecəliyiblər. Daxili İşlər Nazirliyinin nümayəndəçiləri məhz Gürcüstan Parlamentinin girişlərini bağlayıblar və ərazidə xüsusi təyinatlar səfərbər edilib. Tiflisdə vətəndaş cəmiyyəti təşkilatları hakim partiyanın təqdim etdiyi xarici təsirin şəffaflığı haqqında qanun layihəsinin əleyhinə geniş miqyaslı miting keçirib. Parlament binası qarşısında toplaşan 10 minlərlə etirazçı əllərində Avropa İttifaqı və Gürcüstan bayraqları dalğalandırıb. Etirazlarda 50 minə yaxın insanın iştirak etdiyi bildirilir. Aksiya iştirakçıları parlamentin yerləşdiyi Rustaveli prospektini bağlayıblar. Yürüş səbəbilə şəhərin mərkəzi hissəsi də daxil olmaqla bir sıra küçə və prospektlərində, Kürçayının sağ və sol sahilində avtomobillərin hərəkəti məhdudlaşdırılıb. İctimai nəqliyyatın işində ciddi fasilələr yaranıb. Parlament binası qarşısında toplaşan etirazçılar, Rusiya qanunlarını istəmirik, Avropaya doğru. Güc birlikdədir, güc Avropadadır kimi müxtəlif şüarlar yazılmış plakatlar tutublar. Biz hökumətin Gürcüstanın azad xalqının səsini eşitməsini tələb edirik. Gürcüstan xalqı Avropaya inteqrasiyanı dəstəkləyir və buna mani olanlarla mübarizəmizi sona dək davam etdirəcəyik. Demokratik ölkədə yaşayırıq və buna tam haqqımız var. Hakim Gürcü Arzusu Partiyası bugün səhər saatlarında xarici təsirin şəffaflığı haqqında qanun layihəsini komitənin dinləmələrinə təqdim edəcək. Miting iştirakçıları məhz bu səbəbdən Hüquq Məsələləri Komitəsinin iclasında parlamentin qanun layihəsinə 3-cü oxunuşda baxılmasının qarşısını almaq məqsədi ilə gecəni prospektdə keçirəcəklərini bildiriblər. Polis parlament binasının kənarlarında yerləşən qapıları möhkəmləndirib. Gürcüstan Daxili İşlər Nazirliyinin əməkdaşları miting iştirakçılarını parlament binasından uzaqlaşdırmağa başlayıb. Nümayişçilər polisin əmrinə tabi olmaqdan imtina ediblər. Zaman-zaman etirazçılarla polis arasında qarşı durma müşahidə olunur. Saxlanılanlar barədə hələ ki məlumat verilməyib. Daxili İşlər Nazirliyinin rəhbəri Vaxtang Gomelauri etirazçıları dövlət qurumlarının qarşısını kəsiləcəyi təqdirdə 4 ilə qədər həbslə hədələyib. Sabah parlamentin yekun iclasının keçirilməsi və orada hakimiyyətin qalmaqallı təşəbbüsünün 3-cü və yekun oxunuşda qəbul edilməsi planlaşdırılır.
Avropa Komissiyasının prezidenti Ursula von der Leyen Gürcüstanda gecə saatlarında davam edən etirazları həm böyük narahatlıq, həm də böyük qürurla izlədiyini bildirib. Gürcüstan xalqının göstərdiyi xarakter təqdirə layiqdir. Onlar ölkənin gələcəyini düşünürlər və irəliyə doğru addımlamağı hədəf seçiblər. Hazırda ölkə yol ayrıcındadır. O, Avropaya gedən yolda davam etməlidir. Çünki xalq məhz çıxış yolu kimi bunu görür. Həmçinin Birləşmiş Ştatlar Konqresinin 29 üzvü Gürcüstanın baş naziri İrakli Kabaxidzeyə xarici agentlər qanununun geri çəkilməsi tələbi ilə açıq məktub ünvanlayıb. Müraciətdə Gürcüstan hökumətinin bir il əvvəl geri çəkdiyi qanun layihəsini yenidən təqdim etməsindən dərin narahatlıq ifadə olunub. Qeyd olunub ki, bu qanun layihəsi 2009-cu ildə Rusiyanın Gürcüstanı işğal etməsindən aylar sonra imzalanmış ABŞ Gürcüstan strateji tərəfdaşlıq xartiyasına, həmçinin hökumətin transatlantik ictimaiyyətə inteqrasiya istəklərinə əsaslı surətdə ziddir. Rusiyanın müdafiə naziri Sergey Şoygu vəzifəsindən azad edilib. Bu barədə Kremlin mətbuat xidməti məlumat yayıb. 2012-ci ildən bəri müdafiə naziri vəzifəsində çalışan Şoygu Vladimir Putinin sərəncamı ilə Təhlükəsizlik Şurasının katibi təyin edilib. O, bu posta Nikolay Patruşevi əvəz edəcək. Patruşevun da başqa işə keçməsi ilə əlaqədar vəzifəsindən azad edildiyi bildirilir. Rusiyanın yeni müdafiə naziri Andrey Belousov olacaq və Belousov bundan əvvəlki hökumətdə baş nazirin birinci müavini vəzifəsini tutub iqtisadiyyat sahəsi üzrə ixtisaslaşan yeni nazir 2013-2020-ci illərdə prezidentin iqtisadi məsələlər üzrə köməkçisi işləyib. Rusiya prezidentinin mətbuat katibi Dmitri Peskov mətbuata bildirib ki, döyüş meydanında yeniliyə, mümkün olan ən sürətli icraya da açıq olan qalib gəlir. Ona görə də indiki mərhələdə Prezident Müdafiə Nazirliyinə mülki şəxsin rəhbərlik etməsinə qərar verib. O vurğulayıb ki, Andrey Belousov sadəcə mülki məmur deyil, Rusiya iqtisadiyyatı inkişaf etdiyinə nazirliyə məhz çox uğurlu rəhbərlik edib. Uzun müddət prezidentin iqtisadi məsələlər üzrə köməkçisi olub, eyni zamanda hökumət sədrinin birinci müavini də işləyib. Avropa İttifaqındakı ifrat sağçı partiyalar mənzil bazarındakı böhrandan etirazlar və sosial gərginlik yaratmaq üçün istifadə edə bilər. Bu barədə The Guardian qəzetinə BMT ekspertlərinə istinadən məlumat yayılıb və ekspertlərin fikrincə ifrat sağçı partiyalar investisiya çatışmazlığı və qeyri-adekvat hökumət planlaşdırılması nəticəsində yaranan sosial boşluqlardan istifadə edə bildikdə inkişaf edirlər. Nəşrin yazdığına görə oxşar vəziyyət Avropa İttifaqının bir çox ölkələrində yaranıb və mənzil böhranı təkcə az təminatlı insanlar, miqrantlar və tək valideynli ailələrə deyil, orta təbəqəyə də təsir edir və The Guardian xatırladıb ki, son vaxtlar Lissabon, Amsterdam, Praga, Milan və Londonda kirayə qiymətlərinin artmasına dair etiraz aksiyaları keçirilib və qəzet Avropa Parlamentində seçkilər ərəfəsində əlverişsiz kirayə haqları və yüksək əmlak xidmətləri o qiymətlərlə bağlı da qitədə əsas siyasi döyüş meydanına çevrilmək riski olduğunu qeyd edib. Nəşr əlavə edib ki, Avropa Statistika Agentliyinin məlumatına görə 2010-2022-ci illər arasında Avropa İttifaqının 27 ölkəsində mənzil qiymətləri 47%, kirayə qiymətləri isə 18% artıb. Qərb ölkələri avtoritar dövlətlərin artan təhdidləri ilə üz-üzədir. Qarşıdakı 5 il Böyük Britaniya tarixində ən təhlükəli illərdən biri olacaq. Bunu Böyük Britaniyanın baş naziri Rishi Sunak bildirib. Onun sözlərinə görə növbəti 5 ildən sonra 30 ildəkindən daha çox dəyişiklik olacaq məhz və deyib ki, Əminəm ki, növbəti bir neçə il ölkəmizin tarixində ən təhlükəli və eyni zamanda transformasiya illərindən olacaq İran, Çin, Şimali Koreya və Rusiya kimi avtoritar dövlətlər qərb ölkələri üçün problem yaradıb. Ölkəmiz yol ayrıcındadır. Növbəti bir neçə il ərzində demokratiyadan tutmuş iqtisadiyyata
Cəmiyyətdən çətin müharibə və sülh məsələlərinə qədər həyatımızın demək olar ki, hər bir sahəsi dəyişəcək. Şimali Makedoniyanın ilk qadın prezidenti kimi Andıçən, Qardona, Silyanovskaya, Davkova dərhal qonşu Yunanistanla diplomatik mübahisəyə səbəb olub. Bu barədə məhz Avropa Parlamentindən məlumat yayılıb. Belə ki, ölkə parlamentində keçirilən andıçmə mərasimində Silyanovskaya Davkova ölkəsini konstitusion adı Şimali Makedoniya deyil, Makedoniya adlandırıb. Yeni seçilmiş prezident çıxışının böyük hissəsini qadınlara və onların cəmiyyətdəki roluna həsr edərək ölkəni qadınlaşdırmağa və avropalaşdırmağa söz verib. Biz qadınların köməyi ilə siz, kişi siyasətçilər də dəyişəcək və Makedoniya layiqli yaşamaq üçün bir yerə çevriləcək deyə yeni prezident bildirib və bu sözlərdən sonra Yunanistan səfiri Sofia Filippidanın andıçmə mərasimini tərk etdiyi deyilir. Daha sonra Yunanistanın Xarici İşlər Nazirliyi bəyanat yayaraq yeni prezidentin hərəkətlərinin iki ölkə arasındakı razılaşmanı pozduğunu və həm iki tərəfli münasibətləri, həm də Şimali Makedoniyanın Avropa Birliyinə üzv olmaq perspektivlərini təhlükə altına atdığını bildirib. Makedoniya adının istifadəsi Yunanistanın kəskin reaksiyasına səbəb olub. İllərdir ki, davam edən mübahisə 2018-ci ildən hər iki tərəfin saziş imzalaması və konstitusion adı Şimali Makedoniya kimi qəbul edilməsi ilə öz həlli yolunu tapmışdı. Yunanistan o vaxtdan Şimali Makedoniyanın NATO-ya üzv olmasına və Avropa İttifaqına üzvlük üçün müraciət etməsinə etirazını geri götürmüşdü. Lakin vəziyyət yenə gərginləşdi. Mayın 12-sində Litvada keçirilən prezident seçkilərində ikinci müddətə yenidən seçilmək istəyən Litva prezidenti Gitanas Nausedanın birinci turda qalib gəlmək şansları bir qədər azalıb. Bu barədə səslərin hesablanması zamanı Mərkəzi Seçki Komissiyasının internet saytında real vaxt rejimində yerləşdirilən məlumatlarda qeyd olunub. Saat 23:00-da olan məlumata əsasən 1895 seçki məntəqəsindən 1245-in səslərinin hesablanmasından sonra Nauseda 47,63% səs toplayıb. Təxminən bir saat əvvəl bu rəqəm 48,76% təşkil edib. Əgər birinci turda qalib müəyyən edilməzsə, məhz bunun üçün də 50%-dən çox səs toplamaq lazımdır ki, iki həftə sonra birinci turun iki liderinin iştirakı məhz ikinci turda keçiriləcək. Polşa hakimiyyəti məhz Belarusla sərhəddə 2022-ci ildə tikilmiş hasarın möhkəmləndirilməsinə 370 milyon dollardan çox vəsait ayıracaq. Bunu TVN 24 telekanalının ölkənin Milli Müdafiə Nazirinin müavini Cezare Tomçik deyib. O əlavə edib ki, Polşa mühəndisləri və Silesia Texnologiya Universitetinin əməkdaşlarından ibarət qrup divarın möhkəmləndirilməsi layihəsi üzərində işləyirlər və belə ki, modernləşdirmədən sonra maniyyə keçilməsi hala gələcək, halbuki ilkin formada bu yalnız müvəqqəti həll idi. Fevral ayında Polşanın başnaziri Donald Tusk hakimiyyətin Belarusla sərhəddə 2022-ci ildə tikilmiş hasarının modernləşdirilməsi üzrə işlərə başlamaq qərarını açıqlamışdı. Bu, qeyri-qanuni miqrantlardan qorunmaq üçün hündürlüyü 5,5 metr və uzunluğu 186 kilometr olan polad qəfəs bloklardan ibarət divardır. Tikinti dəyəri 278 milyon dollar təşkil edən bu divar yenə müzakirə edilir. Bizim qısa fasiləmiz var, birazdan studiyadayıq. Tarixi anlar yaşayırıq. Qarabağın tacı olan Şuşaya ilk köç reallaşdı. Böyük qayıdışın Şuşa səhifəsi başladı. İlkin mərhələdə 88 nəfərdən ibarət 20 ailə öz doğma torpaqlarına qovuşdu. Şuşaya ilk köçlə bağlı sujetimiz var. Qarabağın döyünən ürəyi Şuşaya ilk köç reallaşdı.
Böyük qardaş kəlməsi nəhayət ki, Şuşa sakinləri üçün də səsləndi. Onlar illərdir həsrətində olduğu öz doğma yurtlarına qovuşdular. Bu dəfə günəş Şuşa üçün bir başqa parıldayır. Şuşa öz əzəli sakinlərini qarşılayır. Artıq səbirsizliklə gözlədikləri an gəlib çatıb. İlk köç 1-ci yaşayış kompleksində oldu. Ümumi sahəsi 8 hektara yaxın olan yaşayış kompleksi 23 binadan ibarətdir. Bu mərhələdə 20 ailə, yəni 88 nəfər öz yurduna qayıdıb. Şuşa artıq tamamlanır. Onun tarixində yeni səhifə açılır və sakinlərin bura qayıdışı qızıl hərflərlə yazılır. Bu şəhərdə ümumilikdə 20-25 min nəfər məskunlaşacaq. İlk köç Şuşa sakinləri üçün iki qat xüsusi oldu. Çünki onlara evlərinin açarını Prezident İlham Əliyev və birinci xanım Mehriban Əliyeva təqdim etdi. Tarixi anlar yaşayırıq. Bəli, biz artıq Şuşaya qayıdırıq. Şuşa öz doğma sakinləri qədər həyəcanlıdır. Növbəti köç karvanı yola düşdü kəlməsinə artıq Şuşa üçün də deyirik. İllərdir qəlbimizdə saxladığımız arzularımız yavaş-yavaş Çin olur. Şuşanın dirçəldilməsi geniş vüsət alıb, hər şey çox müfəssəl və dəqiq və ən müasir şəhər salma qaydalarına uyğun planlar əsasında qurulur. Bu bərpa yenidən qurma işlərinə biz dünyanın aparıcı şirkətlərini cəlb eləmişik. Təkcə Şuşa üçün yox, bütün azad edilmiş torpaqlar üçün ki, uzun illər ərzində ağır şəraitdə yaşamış çadırlarda, yataqxanalarda, uşaq bağçalarında, yararsız binalarda yaşamış insanlar bundan sonra yaxşı yaşasınlar. Qarabağın tacı olan Şuşaya ilk köç Azərbaycan tarixinə qızıl hərflərlə yazıldı. Növbəti sujetimiz təhlükəsizlik kameraları ilə bağlıdır. Bu cihazlara müxtəlif istiqamətlər üzrə xüsusi rolu var. Təbiidir ki, bunlardan biri də yollarda, belə ki, təhlükəsizlik kameraları yolların tənzimlənməsində müstəsna rol oynayır. Elə əməkdaşımız Hülya Mirzəyeva bu haqda danışacaq. Yollarda hərəkətin tənzimlənməsində təhlükəsizlik kameralarının rolu mühümdür. Bu cihazların bəziləri hərəkəti aşkar etmək və ya müəyyən hadisələr haqqında xəbərdarlıq göndərmək qabiliyyətinə malikdir. Paytaxtın inzibati ərazisində düşən küçə və prospektlərdə quraşdırılan xüsusi texniki vasitələr foto və ya video qeydiyyat funksiyasına malikdir. Bu cihazların inzibati xətaların aşkarlanmasında çox böyük əhəmiyyəti var. Qanunvericiliyə əsasən təhlükəsizlik kameraları sürət həddinin aşılması, təhlükəsizlik kəmərinin istifadə edilməməsi, manevr etmək, qırmızı işıq göstərməsinə baxmayaraq nəqliyyatın hərəkətinə davam etməsi və digər bu kimi məsələlər qayda pozuntularının aşkar edilməsində müstəsna rol oynayır. Qanunvericiliyə əsasən bu qaydaları pozan sürücülər barədə elektron qaydada protokol tərtib edilir. Yol hərəkəti təhlükəsizliyinin təmin olunmasında əhəmiyyəti böyükdür. Yol hərəkəti iştirakçıları da qaydalara ciddi əməl etməli və biganə yanaşmamalıdır. Təəssüf olsun ki, bugün bəzi sürücülər qeyd etdiyiniz hansı ki, xüsus texniki vasitələrə çatdıqda, məsələn, sürət həddi olsun, yolda məhz bu sürət həddini yol nişanlarına uyğun olaraq tənzimləyirlər və hansı ki, xüsus texniki vasitəni keçdikdən sonra yüksək sürətlə nəqliyyat vasitələrini idarə edirlər. Amma bəzi intizamsız sürücülər vardır ki, onlar xüsus texniki vasitələrə çatdıqda qaydalara daha çox riayət etməyə çalışırlar ki, bəzən nəzarət olmayan yerdə, eləcə də bir də görürsünüz ki, xüsus texniki vasitə yoxdur və yaxud da ərazidə polis əməkdaşı yoxdur, qayda pozmağa meyil göstərirlər. Təbii ki, bu da yol verilməzdir. Hər bir hərəkət iştirakçısı öz təhlükəsizliyini, eləcə də özü ilə yanaşı digər yol hərəkət iştirakçılarının həyat və sağlamlığını təhlükə altına atmamalıdır. Təhlükəsizlik kameraları nəzarət funksiyasını yerinə yetirir. Son zamanlar pozulan qayda pozuntularının aşkarlanmasında təhlükəsizlik kameralarının payı 70-80% təşkil edib. Kamera nəqliyyat vasitəsində də olsa çox gözəldir. Çünki hər hansı bir qəza baş verəndə mübahisə yaranır. Bu sizə görüntü artıq
üstünlük verir ki, yəni siz sübut edə bilirsiniz. Bəzən görürsünüz iki kameranın arasında, iki radarın arasında dəhşətli hadisələr baş verir. Çünki niyə? O yolu çox istifadə edən insanlar bilirlər ki, burada kamera yoxdur, radar yoxdur, sürəti artırırlar, təhlükəli manevrlər edirlər, qarşı yola çıxırlar və s. Bu da əksər hallarda faciə ilə bitirir. Təhlükəsizlik kameraları müxtəlif növ və xüsusiyyətlərə malikdir. Bu cihaz müəyyən bir ərazini müşahidə etmək, qeyd etmək və izləmək üçün istifadə olunan elektron cihazdır. Mülkiyyətin qorunması, təhlükəsizliyin artırılması və cinayətlərin qarşısının alınması üçün təhlükəsizlik kameralarından da geniş istifadə olunur. Bu cihazlar bəzən birinin həyatını belə qurtara bilir. Təhlükəsizlik kameraları ətrafda müşahidə olunan neqativ halların vaxtında aradan qaldırılmasında faydalı vasitədir. 7 oktyabr 2023-cü il tarixindən başlayan İsrail-Həmas münaqişəsi müharibə statusu ilə davam edir və artıq bir müddətdir ki, Rəfaha ediləcək hücumlar müzakirə olunur. ABŞ və İsrail rəsmiləri isə məhz Rəfaha olunacaq hücumun alternativlərini müzakirə ediblər. Bu barədə Ağ Evin mətbuat xidmətinin yaydığı bəyanatda deyilir. Məsləhətləşmələrdə ABŞ prezidentinin Milli Təhlükəsizlik üzrə köməkçisi Jake Sullivan və İsrailin Milli Təhlükəsizlik Şurasının rəhbəri Tzachi Hanegbi iştirak edib. İsrail Qəzza zolağının Rəfah şəhərinə hücumlarını intensivləşdirib. Ordunun sözçüsü Daniel Haqari şəhərdən daha on minlərlə insanın təxliyə edilməsinə göstəriş verib. Qəzza Səhiyyə Nazirliyinin xəbərinə görə son bir həftə ərzində Rəfahda məskunlaşan 150 mindən çox insan İsrailin xəbərdarlıqlarından sonra şəhəri tərk edib. Müharibənin davam etdiyi 7 ay ərzində anklavın müxtəlif bölgələrində gedən şiddətli döyüşlərdən yaxa qurtarmaq üçün yüz minlərlə insan Rəfah şəhərinə üst tutmuşdu. Bu səbəbdən İsrail-Həmas müharibəsindən öncə yarım milyondan az əhalisi olan Rəfahda məskunlaşanların sayı qısa müddət ərzində 1,5 milyona çatıb. Lakin müharibə İsrailin planlarına uyğun olmayan şəkildə davam etdiyindən, Həmasa təzyiqləri artırmağa çalışan İsrail qüvvələri son variantlardan biri kimi Rəfah şəhərinə daxil olmaqda qərarlı olduğunu nümayiş etdirib. Benyamin Netanyahu hökumətinin bu qərarı İsrail xalqının böyük qəzəbinə səbəb olub. Rəfaha hücumun atəşkəs danışıqlarına və sülh planlarına ciddi ziyan vuracağını düşünən yəhudilər silsilə aksiyalar nümayiş etdirərək baş nazir Netanyahunu istefaya çağırırlar. Netanyahu həmçinin güclü beynəlxalq təzyiqlərlə də üzləşib. Hətta Rəfaha hücum planı ölkənin ən yaxın müttəfiqi olan Amerika Birləşmiş Ştatları ilə münasibətlərin 40 ildən sonra qismən pozulmasına səbəb olub. Bir neçə gün öncə CNN telekanalına müsahibə verən Ağ Ev lideri Joe Biden açıq şəkildə İsrailin Rəfah planını pislədiyini və bu şəhərdə hərbi əməliyyatların genişləyəcəyi təqdirdə ölkəyə silah satışını tamamilə dayandıracağını bildirib. Bu, 1980-ci illərdə prezident Ronald Reagan-dan bəri görülməmiş addım kimi qeydə alınıb. Bidenin bu açıqlamalarına respublikaçı senatorlar sərt reaksiya göstərib. Onlar bu sözlərin Bidenin zəif prezidentliyindən və onun qətiyyətsizliyindən xəbər verdiyini bildiriblər. Demokratlarda isə Bidenin İsrailə etdiyi xəbərdarlıq dəstəklənib. Bununla belə ölkədə Fələstinə dəstək verənlərin sayı günü-gündən artır. Bir aya yaxındır, ABŞ-nin ən reytingli universitetlərində yüz minlərlə tələbələrin iştirakı ilə İsrailin hücumlarının pisləndiyi etiraz aksiyaları keçirilib. Qeyd edək ki, İsrailin Rəfaha hücumlarını artırdığı bir vaxtda Qahirə şəhərində atəşkəs danışıqları davam edir. İsrail getdikcə şiddətini artırdığı hücumlarla, Həmas isə saxladığı yəhudi girovlarla qarşı tərəfi öz tələblərini qəbul etdirməyə çalışır. İsrail rəsmiləri bildirib ki, Həmas hazırda 128 yəhudi girov saxlayır ki, onlardan 36-sı artıq həyatda deyil. Ölən girovların əksəriyyətinin İsrailin həyata keçirdiyi hücumlar nəticəsində aldıqları xəsarətlərdən həlak olduqları bildirilir. Onu da qeyd edək ki, 7 aydan çoxdur davam edən müharibə ərzində Qəzza zolağında həlak olan fələstinlilərin sayı 34.700-ü ötüb.
Bəli, süjetdən də qeyd olunduğu kimi Qəzza zolağında həyatını itirənlərin sayı 35 minə çatır. Təbii ki, rəsmi rəqəmlər bunu deyir. Dağıntıların altında da xeyli sayda insanlar var ki, onlar da dağıntılardan çıxarılandan sonra say kifayət qədər çoxalacaq. Hətta İsrailin hücumları nəticəsində girovlar da, elə İsrailli girovlar da həyatlarını itirirlər. Bu siyasi proseslərdir, amma Qəzzada humanitar böhran və insanlıq əleyhinə bəlkə də hesablanmış bir proses davam edir və iki video görüntü təqdim etmək istəyirik hazırda. Birincini ekranlara gətirək. Bəli, bu video görüntüdə dağıntılar söhbəti etmişdim. Həmin o dağıntıların altında qalan uşaqlara balaca bir açıq qalan yerdən su və yemək ötürülür ki, onlar həmin o dağıntıların altında sağ qalsınlar, həyatlarını itirməsinlər və qismən də onlara kömək etməyə çalışırlar. Lakin digər bir məsələ ondan ibarətdir ki, dağıntıların altından çıxarılmağa çalışan anda belə insanlar həyatlarını itirirlər, çünki kifayət qədər iri betonların altında qalırlar. Digər bir video görüntü isə iki gənc haqqındadır. Məhz bir gənc öz qardaşının video görüntüsünü çəkir. Yəni, Qəzzada adi günlərdən biridir. Əylənirlər, video görüntü çəkirlər və təsadüf nəticəsində o gənc öz qardaşının həyatını itirməsini görüntülüyür. Baxaq. طلع المرأة من الدار Bəli, təsadüf nəticəsində çəkilən dəhşətli görüntülər idi. Hazırda ekranlara gətirdiyimiz, vurguladığımız kimi Qəzza zolağında humanitar böhran, insan qətliamı davam edir və hazırda orada həyatını itirənlərin sayı 35 minə çatıb, yaralıların sayı isə artıq 80 minə, 80 minə yaxındır. Qısa fasiləmiz var, birazdan studiyadayıq. Hindistan qarşıdakı 10 il ərzində İranla Çabahar limanının idarə edilməsinə dair saziş imzalamaq və onu Azərbaycanın mühüm nəqliyyat qovşağı olduğunu beynəlxalq şimal-cənub nəqliyyat dəhlizi ilə əlaqələndirmək niyyətindədir. Bu barədə The Economics Times qəzeti yazıb. Nəşrin məlumatına görə Hindistanın limanlar, gəmiçilik və su yolları naziri Sarbananda Sonoval sazişi imzalamaq üçün bazar ertəsi İrana səfər edəcək. Hindistan ilk dəfədir ki, xarici limanın idarəçiliyini öz üzərinə götürür. Yeni müqavilə 10 il müddətinə qüvvədə olacaq və avtomatik yenilənəcək. Gələcəkdə Hindistanın Çabahar vasitəsilə beynəlxalq şimal-cənub nəqliyyat dəhlizinə qoşulması planlaşdırılır. Bu ticarət marşrutu Hindistan və Fars körfəzi ölkələrində İran, Azərbaycan və Rusiya əraziləri vasitəsilə o cümlədən bu üç ölkənin dəmir yollarını birləşdirmək Qərbi və Şimali Avropaya yüklərin daşınması üçün nəzərdə tutulub. Dəhlizin əsas üstünlüyü yüklərin çatdırılma müddətinin 2-3 dəfə azaldılmasıdır. Çabahar limanı İran İranın cənub şərqində yerləşir. Hindistanın və İran 2003-cü ildə limanın birgə inkişafı ilə bağlı razılığa gəliblər, lakin sonradan İrana qarşı beynəlxalq sanksiyalara görə layihə təxirə salınıb. 2016-cı ildə Hindistanın baş naziri Narendra Modi Tehrana səfəri zamanı Yeni Delhinin liman infrastrukturunun tikintisinə
500 milyon dollar sərmayə qoymaq niyyətini açıqlamışdı. 2016-cı ilin mayında Hindistan limanda Seyhid Behişti terminalının tikintisi üçün İran və Əfqanistanla üçtərəfli saziş imzalayıb. Rusiyanın Avropa hissəsində mayın ilk 10 günü meteoroloji ölçümlər tarixində ən soyuq dövr hesab edilir. Bu barədə Rusiya Hidrometeorologiya Mərkəzinin Elmi İşlər üzrə direktoru Roman Vilfand məlumat verib. Rusiyanın Avropa hissəsi Afrikadan gələn soyuq hava kütlələrini özündə saxlayıb, Moskvanın qərb və şərqindəki antisiklon şimal buzlu okeanından daxil olan hava kütləni toqquşmasına səbəb olub. Hava kütləsi yalnız Qaradəniz və yeni torpaq istiqamətləri deyil, soyuq regional olan Laptevlər dəhlizinə və Şərqi Sibir dəhlizindən də gəlir və temperatur normadan 8-10 dərəcə Selsi aşağı enib deyə Vilfand bildirib. Rusiyanın Belqrad şəhərində binanın uçması nəticəsində dağıntılar altında qalan şəxslərin axtarış xilas etmə işləri başa çatıb. Bu barədə ölkənin Fövqəladə Hallar Nazirliyi məlumat yayıb. Ümumilikdə dağıntılar altında 15 nəfərin cəsədi çıxarılıb, 17 nəfər isə xilas edilib. Xatırladaq ki, mayın 12-sində Ukrayna ordusu Rusiyanın Belqrad şəhərində yerləşən binaya raket zərbəsi endirib və nəticədə binanın bir hissəsi uçub. Və indi isə günün xəbərlərini təqdim etmək istəyirik. Baxaq, son məlumatlarda nələrdən danışılır? Bəli, Rusiya ilə bağlı bəzi məlumatlar var ki, Rusiyadan xilas kapitalının axını rübdə 28 milyard dollara yüksəlib. Bu barədə İzvesti məlumat yayıb və məlumata əsasə 2024-cü ilin birinci rübündə Rusiyadan özəl sektorun xilas kapitalının axını artıb və İnkişaf Mərkəzi İnstitutunun aparıcı ekspertlərinin rəyinə əsasən dövlət və biznesdə o şərhləri verərkən qeyd edirlər ki, bu ilin 3 ayında bu rəqəm 28 milyard dollara yüksəlib. Halbuki ötən ilin eyni dövrü ilə bu rəqəm 16 milyard təşkil edirdi. Bu tendensiyanın əsas səbəbi ixrac valyuta gəlirlərinin əldə edilməsi olduğu vurgulanır. Və eyni zamanda da məhz Türkiyə Prezidenti Rəcəb Tayyip Ərdoğanla bağlı isə Yunanıstanın baş naziri qəbul edəcəyi xəbəri var. Məhz bugün Türkiyə Prezidenti Rəcəb Tayyip Ərdoğan Ankarada Yunanıstanın baş naziri Kriakos Miçotakisi qəbul edəcək. Paralel olaraq iki ölkə xarici işlər nazirləri eləcə də kəşfiyyat orqanlarının rəhbərləri arasında da görüşlər keçiriləcəyi bildirilir. Və danışıqlardan sonra Miçotakis və Ərdoğan birgə bəyanatlarla çıxış edəcək. Və bu görüşlər liderlərin Ankara və Afinanın qarşıdakı dövrdə izləyəcəyi o qeyd olunan yol xəritəsi ilə bağlı olacaq ki, yol xəritəsi artıq müəyyənləşəcək və Parapolitikanın yazdığı məlumatlara əsasən axşam saatlarında hökumət başçısı Yunanistana qayıdacaq və rəsmi Ankara gözləyir ki, liderlər arasındakı tərəfli danışıqlar zamanı Türkiyə və Yunanistan arasında dəniz sərhədləri sahəsində mövcud problemlər müzakirə olunsun. Eyni zamanda da Kipr ətrafındakı vəziyyət də ticari dövriyyədə müzakirələrə çıxarılacaq. Siyasi və işgüzar qarşılıqlı əlaqələrin inkişafı da müzakirə ediləcəyi vurgulanır və bundan başqa iki ölkə arasında 6 milyard dollar civarında olan ticarət həcminin 10 milyard dollara çatdırılması üçün atılacaq addımlar qiymətləndiriləcək. Bax, bu cür məhz Türkiyənin prezidenti Rəcəb Tayyip Ərdoğan eyni zamanda Yunanistanın baş nazirinin görüşü haqqında son məlumatları diqqətinizə çatdırdım və Gürcüstanla bağlı isə bir məlumatı səsləndirmək istəyirəm. Gürcüstan Daxili İşlər Naziri etirazçıların məhz parlament binası yaxınlığındakı əraziləri boşaltmağa çağırdığı deyilir. Ötən gecədən etibarən məhz bugün üçüncü oxunuşa çıxarılacaq xarici təsirin şəffaflığı haqqında qanun layihəsi ki, üçüncü oxunuşda parlamentdə müzakirə olunacaq. Buna etiraz edirlər Gürcüstan vətəndaşları. Təbii ki, burada əksəriyyət məhz
QHT-lər və media nümayəndələridir ki, onlar bu gəlirlərin hansısa hesablamalara və yaxud da hansısa hesabların verilməsi, hesabatların aparılmasına qarşı etiraz edirlər və kifayət qədər xeyli sayda insanlar küçələrə axın edib paytaxt Tiflisdə və səhərə qədər parlament binası önündə gecələyənlər də var. Gürcüstan Daxili İşlər Nazirliyi isə Tiflisdə parlament binası yaxınlığında keçirilən miting iştirakçısına müraciət ediblər və deyirlər ki, Nazirlik aksiyanın təşkilatçılarını və iştirakçılarına qanunvericilik orqanlarının giriş çıxışlarını tənzimləmə, deputatlara və aparat üzvlərinə parlamentə daxil olmaq və öz vəzifələrini yerinə yetirməyə o imkanı yaratmağa çağırırlar. Çünki etirazçılar parlamentə daxil olan deputatların önünü kəsirlər, onlara öz iradlarını bildirirlər və bəzi hallarda isə yolları bağlayırlar. Məhz bu səbəblərə görə Daxili İşlər Nazirliyinin açıqlamasında deyilir ki, deputatlara, parlament rəhbərlərinə ümumiyyətlə parlamentdə çalışan işçilərin qarşısını almasınlar və əks halda polis qanuni səlahiyyətlər çərçivəsində hərəkət edəcək və parlamentə girişlərin polis qüvvələri tərəfindən tənzimlənməsini təmin edəcək deyilir. Daxili İşlər Nazirinin məlumatında xarici məsul təsirin şəffaflığı haqqında qanun layihəsinin ələkdarları bazar günündən etibarən növbəti mitingi də təşkil etməyi planlaşdırırlar. Və mayın 1-də Gürcüstan Parlamenti xarici təsirin şəffaflığı haqqında qanun layihəsini ikinci oxuduşda dəstəkləyib. Prezident isə Salome Zarubaşvili müxalifət və qərb diplomatları onun əleyhinə çıxış edərək güya onu Avropa İttifaqına inteqrasiyaya mane hesab etdiklərini vurğulayıblar və bir məlumata da diqqətinizə çatdırım ki, məhz Avropa günü ilə bağlı keçirilən tədbirdə parlament üzvlərinin stulları boş qalıb, onlar həmin o tədbirə qatılmayıblar, amma əvəzində Gürcüstan prezidenti Salome Zarubaşvili həmin o tədbirə gedib və iştirak edib. Bu isə Avropa ilə Gürcüstan arasında ciddi fikir ayrılıqlarına gətirib çıxarır. Və Böyük Britaniya ilə bağlı da bir xəbəri diqqətinizə çatdırmaq istəyirəm. Bunu da Böyük Britaniyanın başnaziri Rişi Sunak deyir və o deyir ki, qarşıdakı 5 il Britaniya tarixində ən təhlükəli illər olacaq və qərb ölkələrinin, avtoritar dövlətlərin artan təhdidlərindən də söhbət açıb Rişi Sunak və deyir ki, məhz əminəm ki, növbəti bir neçə il ölkəmiz tarixində ən təhlükəli və eyni zamanda transformasiya illərindən olacaq. İran, Çin, Şimali Koreya və Rusiya kimi avtoritar dövlətlər qəlb ölkələri üçün problem yaradır və bu problemdən Böyük Britaniyada sığortalanmayıb, deyir Rişi Sunak, Böyük Britaniyanın baş naziri. Belə, qısa fasiləmiz var, birazdan studiyadayıq. Heydər Əliyev Fondu və Mədəniyyət Nazirliyinin təşkilatçılığı ilə mayın 13-ədək davam edəcək Xarı Bülbül Beynəlxalq Musiqi Festivalı bu il Şuşa ilə yanaşı, həm də Laçın şəhərində keçirilir. Bu dəfəki festival həm çıxışlar, həm də fərqli repertuarları ilə fərqlənir. Xarı Bülbül Beynəlxalq Musiqi Festivalında Azərbaycanla yanaşı, Birləşmiş Ərəb Əmirlikləri, İndoneziya, İran, Qazaxıstan, Qətər, Qvineya, Mərakeş, Özbəkistan və qardaş ölkə Türkiyədə təmsil olunur. 1989-cu ildən təşkil edilən Xarı Bülbül Musiqi Festivalı bu il 35 illiyini də qeyd edir. Elə bu haqda danışacağıq. Studiyamızın qonağı Teleqraf Holdingin direktoru Aynur Cəmaldı. Aynur xanım, salam, xoş gəlmişsiniz. Xoş gördük. Aynur xanım, bu dəfə Xarı Bülbül biraz fərqli gəldi. Həm maraqlı gəldi, həm günlərinin sayı belə deyək çoxalıb. İlk olaraq istərdim məhz Prezident İlham Əliyevin Xarı Bülbül Festivalı çərçivəsində çıxışına toxunum. Çünki çox vacib əhəmiyyət kəsb edən məqamlara toxundu, vacib mesajlar verildi və bir daha Azərbaycanın ədalətli mövqeyi xatırladıldı. İstərdim bir növ bundan başlayaq, şərhinizi işləyək.
Çox sağ olun. Həqiqətən də bu dəfəki Xarı Bülbül festivalı əvvəlkilərindən çox fərqlənirdi. Yaxşı mənada çox fərqlənirdi. Əvvəla repertuar sizin dediyiniz kimi çox fərqli və gözəl idi və bizə çox gözəl nostalji hisslər yaratdı. Məsələn, 89-cu ildə siz bilirsiniz ki, ilk dəfə Xarı Bülbül Ağdam şəhərində, daha doğrusu Ağdamın Abdal Gülablı kəndində keçirilib və orada bizim xalq artistimiz, dəyərli sənətkarımız Arif Babayev mahnı oxuyub, Bəribah mahnısını oxuyub və həmin mahnını siz təsəvvür edin ki, üzərindən illər keçib, artıq Arif müəllimin də səhhəti o qədər də yaxşı deyil. Amma onu biz səhnədə gördük. 87 yaşlı Zeynəb Xanlarovanı biz səhnədə gördük. Yəni, bu o qədər gözəl duyğuları idi ki, insan düşünürdü ki, yəni, bu 30 illik fasilədən sonra biz sanki keçmişə qayıtmışıq, sanki heç nə olmamış kimi o ənənələr öz yerini tutur, sanki kərpiclər yerinə oturur. Yəni, o baxımdan mən düşünürəm ki, bu tədbirin, bu beynəlxalq musiqi festivalının həm yerli, regional, həm də beynəlxalq əhəmiyyəti çox böyükdür. Siz bilirsiniz ki, hər il Prezident İlham Əliyev və xanımı Mehriban Əliyeva bu tədbirlərdə, açılış mərasimlərində iştirak edirlər və hər dəfə də cənab Prezidentin çox vacib, çox önəmli, hətta yol xəritəsi sayılacaq belə mesajları olur həmin çıxışında və o mesajlar mən düşünürəm ki, hər dəfə də ünvanına yetir. Bu dəfəki mesajlar nədən ibarət idi? Cənab Prezident birinci növbədə dünyaya sülh mesajlarını çatdırdı. Baxın, deməli, Xarı Bülbül musiqi festivalından az əvvəl orada şuşalılar, bilirsiniz ki, 88 nəfərdən ibarət şuşalı öz doğma yurt yuvasına qayıtdı. Hansı ki, onlar uzun illər idi ki, çadırlarda, vaqonlarda, yataqxanalarda yaşamışdılar və çox böyük əziyyətlər çəkmişdilər. İndi onlara modern üslubda tikilmiş, hər cür şəraiti, hər cür təminatı olan evlər təqdim olundu, evlərin açarları təqdim olundu və mən düşünürəm ki, bax, o məskunlaşma nöqteyi nəzərindən, yəni dinc insanların gəlib o işğaldan azad olunmuş bölgələrdə yerləşdirilməsi, eyni zamanda da dünyaya sülh mesajlarının verilməsi və xüsusi olaraq cənab prezidentin qeyd etməsi ki, biz hər şeyi beynəlxalq hüquqa və ədalətə əsaslanaraq edirik. Mən düşünürəm ki, çox vacib məqamlar idi. Məsələn, delimitasiya və demarkasiya məsələlərində, sülh müqaviləsi ilə bağlı onun düşünürəm ki, çağırışları, bəyanatları lazımı ünvanlara çatdı və eyni zamanda da o anti-Azərbaycan və erməni-pərəst dairələrə də mən düşünürəm ki, lazımı belə deyək, ismarıcılar göndərildi. Bilirsiniz, bu tədbir həm də COP29 bilirsiniz, ərəfəsində keçirilir. COP29 dünyada iqlim problemlərinə həsr olunmuş çox möhtəbər bir tədbirdir və bu tədbir inşallah noyabr ayında Bakı şəhərində keçiriləcək və bu tədbirlərdə bilirsiniz ki, yaşıl enerji məsələləri çox, belə deyək də, prinsipial bəli, aktuallıq təşkil edən bir məsələdir və Azərbaycanın da, bax, bu yaşıl enerji potensialı kifayət qədər çoxdur, xüsusən də bizim bu işğaldan azad olunmuş ərazilərimizdə və mən düşünürəm ki, bax, məhz bu COP29 ərəfəsində həmin o torpaqlarda beynəlxalq bir musiqi festivalının keçirilməsi və onun çox böyük coğrafiyanı əhatə etməsi, sizin də dediyiniz kimi artıq İndoneziyadan, Mərakeşdən, Türkiyədən, digər türk dilli dövlətlərdən, İrandan və s. ölkələrdən bilirsiniz ki, bu dəfə çox geniş tərkibli sənətçilər, musiqiçilər də dəvət olunmuşdu və mən düşünürəm ki, bax, bu ərazilərin artıq necə təhlükəsiz bir ərazi olduğu məhz bax, musiqinin dili ilə, mədəniyyətin dili ilə dünyaya göstərilmiş oldu. Çünki bilirsiniz, diplomatiyada yumşaq güc anlayışı deyə bir anlayış var və beynəlxalq aləmdə bundan çox istifadə olunur və mən düşünürəm ki, Azərbaycanın xarici siyasətində də bax, bu yumşaq güc siyasətinin xüsusi yeri və önəmi var ki, Heydər Əliyev fondu olaraq Mehriban xanımın xüsusi belə necə deyərlər, incəliklə bax, bu məsələdən istifadə etməsi və dünyanın nəzər nöqtəsini məhz Qarabağa, Şuşaya yönəltməsi baxımından
bu tədbirin belə deyək də əvəzi yoxdur. Bilirsiniz ki, bir neçə müddət bundan əvvəl Prezident İlham Əliyev Zəngilandakı məscidin önündən UNESCO-ya müraciət etmişdi ki, hardasan bax bunları gör. İstənilən işğaldan azad olunan ərazilərimizə səfər edən zaman Prezident İlham Əliyev bu məqamları diqqət çəkib, hər zaman ön planda saxlayıb, lakin bunu görən olmayıb, bilən olmayıb və yaxud da görən olub, bilən olub sadəcə görməzdən gəliblər, özlərini biləməzliyə vurublar, belə də adlandıra bilərik. Və bu dəfəki Xarı Bülbül Festivalında İSESCO-nun baş direktoru iştirak edirdi və o da açılış nitqi ilə çıxış etdi. Və vacib məqamlara da toxundu. Eyni zamanda Şuşanın burada əhəmiyyətli ön plana çəkildi ki, 2024-cü ildə Şuşa İslam dünyasının mədəniyyət paytaxtı elan edilib və Prezident İlham Əliyev də çıxışında vurguladığı kimi bu birinci dəfə deyil ki, Azərbaycan şəhəri İslam dünyasının mədəniyyət paytaxtı elan edilir. 2009-cu ildə Bakı, 2014-də Naxçıvan idi. Bu dəfə Şuşanın əhəmiyyəti, eyni zamanda repertuarlarda çıxışlar zamanı İslam dünyasının o, belə deyək, mehi hiss olunurdu mu Xarı Bülbüldə? Əlbəttə, çox ciddi şəkildə hiss olunurdu. Siz çox vacib məqamlara toxundunuz. Bundan əvvəlki ildə bilirsiniz ki, Türk dünyasının, bilirsiniz, paytaxtı elan olunmuşdur Şuşa və bu il, 2024-cü ildə Cənab Prezidentin sərəncamı ilə İslam, belə deyək də, İslam dünyasının paytaxtı olaraq, mədəniyyət paytaxtı olaraq Şuşa şəhəri seçildi. İSESCO-nun baş katibi cənab Məhəmməd Əl-Malikin bu tədbirdə iştirakı xüsusi, mən düşünürəm ki, önəm daşıyır. Biz onun çıxışını təbii ki, diqqətlə dinlədik və çox vacib, əhəmiyyətli mesajları, sülh mesajlarını, birlik və həmrəylik mesajlarını orada gördük. Eyni zamanda Şuşada gedən o nəhəng quruculuq, abadlıq işlərinə diqqət çəkildi və eyni zamanda İSESCO-nun ilk dəfə olaraq Şuşa şəhərinə bilirsiniz ki, İRS missiyasının göndərilməsi bu çox mən düşünürəm ki, vacib və əhəmiyyətli bir məsələdir ki, bu da cənab Əl-Malikin çıxışında biz bunu eşitmiş olduq. Yəni, Şuşa əslində böyük bir mədəniyyət abidəsidir, böyük bir mədəniyyət incəsənət şəhəridir. Tarixən belə olub və tarixən də azərbaycanlıların olub, yəqin ki, bunu təkrar eləməyə ehtiyac yoxdur. Amma çox təəssüflər olsun ki, dünyada erməni pərəst qüvvələr və erməni lobbiçiləri uzun illər Şuşanın bir erməni şəhəri kimi təqdim eləməyə çalışırdılar. Hansı ki, siz təsəvvür edin, bu şəhərdə vaxtı ilə 17 məscidimiz olubdu bizim. O məscidin hamısını barbarlıqla dağıdıblar, xüsusi vəhşiliklə dağıdıblar. Bəziləri də hansılar ki, yarım-yarımçıq şəkildə belə deyək qalıb, orada xaç yapışdırmışdılar və ermənicə nələrsə yazmışdılar. Və işğaldan sonra Azərbaycan dövləti xüsusi incəliklə, xüsusi həssaslıqla və diqqətlə, bax, bu bizim bu İslam mədəniyyətinə töhfəmiz olan bu məscidlərin bərpasına belə deyək də böyük həm diqqət, həm də böyük maliyyə bilirsiniz ayrıldı və artıq bizim orada 4 məscidimiz demək olar ki, hazırdır. Bəzilərində son tamamlama işləri görülür. Məsələn, aşağı Göfərağa məscidi, Saatlı məscid, Mamayı məscid, hansı ki oradakı o abadlıq işləri ilə bilirsiniz, cənab prezident özü də tanış oldu. Yəni, bilirsiniz, o qədər orada gözəl memarlıq nümunələri var ki, gözəl mədəniyyət abidələri var ki, yəni saymaqla bitən deyil. İnanın ki, sanki o şəhərə gedəndə tamam başqa bir aləmə, tamam başqa bir energetikaya düşürsən. Yəni, Şuşa tamamilə fərqli bir yerdir, fərqli bir şəhərdir. Bunu mən düşünürəm ki, hər bir azərbaycanlı çox yaxşı bilir, çox yaxşı anlayır və mən düşünürəm ki, bizim torpaqlarımızın işğal olunması məsələsində də Şuşanın xüsusi yeri oldu. Yəni, cənab prezident bunu çıxışlarında da deyirdi ki, Şuşa olmasaydı bizim qələbəmiz yarımçıq olardı. Tamam. Yəni, bəli, həqiqətən də biz bunun şahidi olduq. Baxın, bax, Şuşaya bu beynəlxalq musiqi festivalına iştirakçılardan biri kimi də biz o
şəhərdə gedən o nəhəng abadlıq işlərini seyr etdik, gördük. Yəni o qədər böyük bir işlər görülür ki, ifadə etməyə inanın ki, sözün belə gücü çatmır. Və xüsusi incəliklə, baxın, sadəcə bir şəhər tikilmir Şuşada. Yəni hər şeyə o qədər xüsusi incəliklə və həssaslıqla yanaşılır ki, məsələn, orada məscidlərin, bilirsiniz, günbəzlərində Azərbaycan elementləri olan naxışlar var da. O naxışları bərpa eləmək həddindən artıq çətindir və bunun üçün Avstriyadan şirkətlər cəlb olunub ki, o naxışlar öz o qədimliyini olduğu kimi saxlasın və mikroinyeksiya vasitəsilə təsəvvür eləyin ki, o naxışlar bərpa olunur. Yəni mən o abadlıq prosesində sadəcə bir tikinti görmədim, həm də öz ölkəsinə bir sevgi gördüm, öz ölkəsinə bir xüsusi can yanmağını gördüm və xüsusi həssaslığı gördüm və mən düşünürəm ki, bunu xüsusi qiymətləndirmək lazımdır və bunu heç bir azərbaycanlının unutmağa haqqı yoxdur. Aynur xanım, biz indi abadlıq quruculuq işlərindən danışıq. Xarı Bülbül Festivalı da daxil olmaqla Prezident İlham Əliyev və Birinci xanım Mehriban Əliyeva mütəmadi olaraq işğaldan azad olunan ərazilərə səfər edən zaman açılışlar edirlər, inşasını, hansısa proseslərin tanış olurlar, binaların. Eyni zamanda bu dəfəki Xarı Bülbül Festivalı köçlə də fərqləndi. Sizin də qeyd etdiyiniz kimi 20 ailə artıq Şuşamıza geri döndü, öz el-obalarına geri qayıtdılar. Və mənə maraqlı olan məqam ondan ibarətdir ki, siz qeyd etdiniz ki, o mədəniyyət abidələrinin xüsusi elementlərin biz fərqindəyik, biz azərbaycanlılar olaraq fərqindəyik. Lakin qonaqlarımızla həm söhbət olan zaman onların vurguladığı məqamlar nədən ibarətdir? Şuşa onları nə ilə valeh etdi? Bilirsiniz, mən həmişə sözün açığı elə düşünürdüm ki, Şuşa bizim vətənimiz olduğu üçün, bax, biz o energetikanı xüsusi olaraq hiss eləyə bilirik, daşıya bilirik. Amma siz inanın ki, Şuşa o qədər qəribə və xüsusi təsiri olan bir şəhərdir ki, elə bir qəribə və insanlara təsir gücü olan bir energetikası var ki, bu şəhərin. Mən düşünürəm ki, gələn insanlar belə onun təsirindən çıxa bilmir. Yəni, o ecazkarlıqdan, o əsrarəngizlikdən çıxa bilmir. Mən o insanların üzündə həqiqətən o sevgi işartılarını gördüm. Məsələn, biz İSESKO-nun baş katibinin çıxışını niyə xüsusi vurğuluyuruq? Yəni, onlar müasir şəhər elementləri ilə o qədimliyi özündə əks etdirən o tikinti prosesini belə çox maraqla izləyirdilər. Biz bunun şahidi olduq ki, yəni sadəcə bir şəhər tikilmir, daş üstünə qoyulmur burada. Həm də o millilik, o ənənələrin qırılmaması prosesi Şuşa şəhərində gedir. Və mən düşünürəm ki, yaxın illərdə inşallah biz Avropa şəhərlərindən qat-qat gözəl bir şəhər görəcəyik Şuşanın timsalında və o şəhər sözün həqiqi mənasında sülh şəhər olacaq və dünyanın nəzər diqqətini özündə hər zaman saxlaya biləcək bir şəhər olacaq. Yəni, bir müddət əvvəl sadəcə Türk dünyasının mədəniyyət paytaxtı idisa, indi coğrafiya daha da genişlənib, bu artıq İslam mədəniyyətinin paytaxtı olaraq qəbul olunmaqdadır və ora gələn təsəvvür eləyin ölkələrin sayının artması, sənətçilərin sayının artması, məsələn, Türk dövlətlərinin xüsusi mən diqqətini, marağını gördüm. Məsələn, bizim uşaqlığımızın belə deyək də o nostaljisi olan Özbəkistanın xalq artisti Nəsibə Abdullayevanın o tədbirdə iştirak etməsi və gözəl mahnılar ifa etməsi, Qazaxıstanlı sənətçilərin oradakı iştirakı və mən düşünürəm ki, bax, bu həm də birliyin və həmrəyliyin çox bariz bir nümunəsi idi ki, biz onu Şuşanın timsalında həm gördük, həm də dünyaya göstərdik. Aynur xanım, çox sağ olun, təşəkkür edirik Xarı Bülbül Festivalından o həyəcanlı anları, öz müşahidələrini bizimlə və izləyicilərimizlə bölüşdünüz. Qeyd edim ki, studiyamızın qonağı Teleqraf Holdingin direktoru Aynur Camal idi və biz onunla birlikdə Xarı Bülbül Festivalını müzakirə etdik və Mədəniyyət paytaxtımız Şuşada təşkil olunan bu möhtəşəm beynəlxalq tədbirdə həm Prezident İlham Əliyevin çıxışını, həm İSESKO-nun baş direktoru Əl Malikin çıxışını və eyni zamanda bax, bu beynəlxalq festivalın dünyaya ötürdüyü növbəti sülh mesajını müzakirə etdik və əsas da qonaqlarımızın həm çoxluğuna toxunduq, həm də bu festival çərçivəsində həm də Şuşaya təşkil olunan növbəti köç karvanına qoşulduq.
Davam edirik və hava ilə bağlı son məlumatları diqqətinizə çatdırmaq istəyirəm. Mayın 13-nə səhər saat 9 olan məlumata əsasən ölkə ərazisində yağıntılı hava şəraiti davam edir. Bəzi yerlərdə şimşək çağır və leysan yağır. Paytaxtda vəziyyət necədir və ümumiyyətlə yaxın günlərdə hava necə olacaq? Bununla bağlı əməkdaşımıza bağlanırıq və Sevda Xanəliyeva bizə yollardakı vəziyyətlə bağlı ən son məlumatları ötürəcək. Çünki yağıntılı hava eyni zamanda da tıxacların yaranmasına səbəbdir. Və Daxili İşlər Nazirliyinin Nəqliyyatın İntellektual İdarə Etmə Mərkəzinin ən son məlumatlarına əsasən hazırda paytaxtın 13 küçə və prospektində tıxacın sıxlığın olduğu bildirilir və daha dəqiq məlumatları öyrənmək üçün bağlanırıq. Elə Nəqliyyatın İntellektual İdarə Etmə Mərkəzinə əməkdaşımız Sevda Xanəliyeva bizimlə birbaşa bağlantıdadır. Sevda, sabahınız xeyir, buyurun söz sizdədir. Yollarda dəyişiklik varmı və 13 küçə prospektdə sıxlığın olduğu bildirilirdi. Vəziyyət dəyişibmi? Salam Vəfa, hər vaxtınız xeyir. Bəli, sizin də qeyd etdiyiniz kimi, səhər saatlardan etibarən bəzi küçə və prospektlərdə sıxlıq müşahidə olunur. Elə az əvvəl biz müşahidə elədik ki, Toyota Prius markalı bir avtomobil də qəza törədib. Bu səbəbdən yolda yasamalda ciddi tıxac yaranmışdı. Artıq tıxac aradan qaldırılır. Həmin maşın ərazidən götürüldü və tıxac aradan qaldırıldı. Amma yenə də bəzi küçə və prospektlərdə sıxlıq müşahidə olunur təbii ki. Və biz hazırda Nəqliyyatı İntellektual İdarə Etmə Mərkəzindən Ömər Xıdırovla birlikdə sizə ərazidəki, yəni paytaxt ərazisindəki yollar barədə məlumat verəcəyik. Ömər müəllim, xoş gördük sizi. Az əvvəl mən qeyd etdim tıxacla bağlı. Həmin maşın görmürəm, yəqin ki, götürüldü və hərəkət bərpa edildi. Digər prospektlərdə necədir vəziyyət? İstərdiyim məlumat verəsiniz. Salam, sabahınız xeyirli olsun. Bəli, az əvvəl Ziyabnedo prospekti istiqamətində keçmiş Nəqliyyat Nazirliyinin yanında istəyirəm operatorumuz göstərsin. Ziyabnedo prospekti istiqamətdə yol nəqliyyat hadisəsi baş vermişdi və özünüz də şahid oldunuz ki, sırf o qəza səbəbindən həmin istiqamətdə ciddi bir sıxlıq yaranmışdı və elə hazırda da həmin o sıxlıq nisbətən azalıb. Azalmasının səbəbi də ondan ibarətdir ki, Daxili İşlər Nazirliyinin Nəqliyyatın İntellektual İdarə Etmə Mərkəzinin əməkdaşları tərəfindən qəza baş verən andaca dərhal əraziyə xidmət edən yol polisi əməkdaşlarına məlumat verildi və özünüz də şahid oldunuz ki, yol polisi əməkdaşları hadisə yerinə gəldilər və həmin avtomobil qəzada iştirak edən avtomobil, deməli avtomobillər hadisə yerindən uzaqlaşdırıldı, götürüldü və göründüyü kimi də yol açıqdır, düzdür, intensiv hərəkət var, nisbətən sıxlıq var, ancaq bayaq demək olar ki, hərəkət dayanmış vəziyyətdə idi. Ümumilikdə paytaxt ərazisindəki yollara gəldikdə isə Yusif Səfərov küçəsində Zavanşı körpüsü istiqamətdə sıxlıq müşahidə edirik, eləcə də Heydər Əliyev prospekti istiqamətdə də nisbətən sıxlıq var. Heydər Əliyev prospektində isə Koroğlu metrosunun ətrafında sağ kənar yolda mərkəz istiqamətdə sıxlıq müşahidə edirik. Ancaq digər istiqamətlərdə yəni həm əsas yol mərkəz istiqamətdə, həm də deməli, aeroport şosesi istiqamətdə sıxlıq müşahidə etmirik. Ancaq Heydər Əliyev prospektinin başqa bir tərəfdən baxdıqda, yəni Sokarın yaxınlığında olan hissədən baxdıqda isə burada görürsünüz ki, hazırda həm əsas yolda, həm də sağ kənar yolda mərkəz istiqamətdə sıxlıq yaranıb. Sağ kənar yolda sıxlığın yaranması təbiidir, çünki 4 zolaqlı, 5 zolaqlı yoldan 2 zolaqlı yola düşür. Tunel istiqamətdə biz ona butulka effekti deyirik və butulka effekti deməli həmin o sıxlığın yaranmasına gətirib çıxarır. Mərkəzi küçələrə gəldikdə isə Bülbül prospektində sahil metrosunun yaxınlığında vəziyyət yaxşıdır. Avtomobillər çox olmasına baxmayaraq sıxlıq
sıxlıq müşahidə etmirik. Növbəti məlumatımız 8 noyabr prospekti ilə bağlıdır. 8 noyabr prospektində də nədənsə indi əməkdaşlarımız araşdıracaqlar bu məsələni. Mərkəz istiqamətdə sıxlıq müşahidə edirik. Normalda bu saatlarda mərkəz istiqamətində sıxlıq olmurdu. Çox güman ki, ya yol nəqliyyat hadisəsi baş verib, ya təmir işlər aparılır, ya da texniki nasaz nəqliyyat vasitəsi yolda qalıb. İstənilən halda əməkdaşlarımız tərəfindən məsələ araşdırılacaq və yol polisinə məlumat veriləcək. Mərkəz istiqamətdə sıxlıq var, ancaq Zığ şosesi istiqamətdə vəziyyət yaxşıdır. Növbəti məlumatımız Bakıxanov və Cəlil Məmmədquluzadə küçələrinin kəsişməsi ilə bağlıdır ki, burada da vəziyyət yaxşıdır. Hər iki istiqamətdə sıxlıq müşahidə etmirik. Sonuncu məlumatımız isə Bakı-Sumqayıt şosesi ilə bağlıdır. Bakı-Sumqayıt şosesində də Sumqayıt istiqamətində vəziyyət yaxşıdır. Sıxlıq müşahidə etmirik. Beynəlxalq avtovağzalın qarşısında metronun 20 yanvar stansiyası istiqamətdə isə avtomobil sıxlığı müşahidə edirik. Çox sağ olun Ömər müəllim, təşəkkür edirik. Əlavə olaraq bir sualım yarandı ki, məlumdur ki, paytaxtda biraz dəyişkən buludlu hava hökm sürür, külək əsir. Paytaxt yollarında sürət həddinin endirilməsi ehtimalı var mı? Təbii ki, hava şəraitindən asılı olaraq yollarda daha çox Zığ şosesi, deməli, Zığ şosesi aeroport yolu istiqamətində sürət həddi endirilir. Çünki orada 110 müəyyən zolaqlar üzrə 110 km/saatdır. Ancaq küləyin sürəti çox olmadığından hazırda sürət həddi endirilməyib. Yalnız orada Zığ şosesində biz bu barədə məlumat yaymışdıq. Zığ şosesində mərkəz istiqamətində müəyyən bir hissə var ki, orada təmir işləri aparılır və həmin o təmir işləri aparılması səbəbindən 110 kilometrlik zolaq 90 km/saatə endirilib, 90 kilometrlik zolaq isə 80 km/saat sürət endirilib və təmir işləri aparılan zolağa isə sürücülərin daxil olmasına məhdudiyyət qoyulub, təhlükəsizlik məqsədi ilə istənilən halda orada sərt döngədə təmir işləri aparıldığından elə sürücülərimizə burada müraciət edirik ki, bizim həmin yolda məlumat sürət tabloları var ki, həmin sürət həddlərinin endirilməsindən bağlı məlumat orada qeyd olunub, həmçinin təmir işlərinin aparılmasından bağlı məlumat xüsusi işarə vurulub. Başa düşüləndir, bir deməli istiqamətdən digər istiqamətə gedəndə 110 km/saat sürətlə hərəkət edirlər və qəfil sürət həddi aşağı düşür. İstənilən halda məlumat sürət tablolarına mütləq və mütləq şəkildə diqqət yetirsinlər və deməli təhlükəsiz şəkildə də yollarına davam eləsinlər. Çox sağ olun, təşəkkür edirik. Bir daha qeyd edim ki, müsahibim Nəqliyyatı İntellektual İdarə Etmə Mərkəzinin mətbuat katibi Ömər Xıdırov idi. Biz sizə paytaxt yollarındakı son vəziyyətlə bağlı məlumatları ötürdük. Buyur, Vəfa, sözü yenidən sizdədir. Təşəkkür edirik, Sevda, həm sizə, həm də müsahibinizə ki, yollarla bağlı ən son məlumatları ötürdünüz. Biz sizə davam edirik. Səhər saatlarından etibarən müxtəlif Ermənistanda tərəfdarlar var. Ən əsası isə vətən uğrunda tavuş müxalifət hərəkatının lideri Arxiyepiskop Baqrat Qastanyanın çağırışı ilə Ermənistanın başnaziri Nikol Paşinyanın istefası tələbi ilə İrəvan küçələri bağlanmağa başlayıb. Bu barədə Ermənistan kütləvi informasiya vasitələri məlumat yayıb. Bildirilib ki, insanlar skamyalar və zibil qutuları ilə küçələri bağlayır. Aksiyaların keçirdiyi yer polislər gəlirlər və saxlanılanlar da var. Eyni zamanda xatırladaq ki, Ermənistan və Azərbaycan sərhədlərinin delimitasiyası prosesinə başlamaq barədə razılığa gələndən sonra aprelin 20-sindən başlayaraq Nikol Paşinyana qarşı etiraz aksiyaları keçirilir. Yeri gəlmişkən Tiflisdə də hazırda aksiyalar keçirilir. Gürcüstan Parlamentinin Hüquq Məsələləri Komitəsi xarici təsirin şəffaflığı haqqında qanun layihəsini üçüncü oxunuşda nəzərdən keçirərək təsdiqləyib. Qərar bir neçə dəqiqə əvvəl komitə tərəfindən qəbul edilib və Tiflisdə parlament binasının girişlərini bloklamağa çalışan etirazçılarla polis arasında qarşıdurma olub. Səhər saatlarından polis nümayişçiləri ərazini tərk etmələrini və nümayişi parlament binasının qarşısında keçirməyi tələb ediblər. Eyni zamanda etirazçıların polisin tələbinə, məsələn, yerinə yetirməməsindən sonra ərazidə gərginlik yaranıb, polisin
göz yaşardıcı qazdan istifadə etdiyi bildirilir. Əraziyə çoxsayda xüsusi təyinatlı polis dəstələri həmçinin su şırnağı cəlb olunub və saxlanılanlardan məhz əksəriyyəti etiraz edənlər olduğu bildirilir. İndi isə efirimizi iqtisadiyyat xəbərləri ilə davam etdiririk. London qitələrarası birjasında keçirilən ticarət əməliyyatlarının gedişində Brent neftinin ixracına dair 2024-cü ilin iyul müqaviləsinin dəyəri 0,29% azalaraq 1 barrelə görə $82.55 təşkil edib. New Yorkun əmtəə birjasında bu ilin iyunundan ixrac edilməkdə WTI markalı neftin 1 barrelinin qiyməti isə 0,22% azalaraq 1 barrelə görə $78.09 təşkil edib. Və indi isə bugünü olan valyuta rəqəmlərini Mərkəzi Bank artıq açıqlayıb onları təqdim etmək istəyirəm ki, bizim də monitorlarımızda həmin rəqəmlər əks olunub. Dolların məzənnəsi dəyişməyərək 1 manat 70 qəpik təşkil edib. Avronun 1 manatı 83 qəpiyə avro 1 manat 83 qəpiyə satıldığı deyilir. Ucuzlaşmağa gedən Türk lirəsi və rublda bu proses müşahidə olunur və 1000 lirə 52 manat 60 qəpiyə bərabər mübadilə edilir. 1000 Rusiya rubli isə 18 manat 40 qəpikdən satılır ki, hazırda qeyd etdiyim kimi bu rəqəmlər bizim monitorlarımızda öz əksini tapıb. Və indi isə bir neçə dəqiqə bundan əvvəl söhbət açdığımız Ermənistanda gedən bəzi proseslərə diqqət çəkmək istəyirəm. Paris sülh müqaviləsinin imzalanması məqsədi ilə İrəvanla Bakı arasında danışıqların davam etdirilməsini dəstəkləyib. Qəribədir, amma dəstəkləyib. Fransa mayın 10-11-də Almatıda Ermənistan və Azərbaycan Xarici İşlər Nazirləri arasında danışıqların yeni raundunun keçirilməsini alqışlayıb. Bu barədə Fransa Xarici İşlər Nazirliyinin mayın 12-sində də həmin o departamentin saytında dərc olunduğu bəyanatında deyilir. Fransa tərəflərin 7 oktyabr 2022-ci ildə Praqada keçirilən 4 tərəfli görüş çərçivəsində 1991-ci il Almata bəyannaməsinə və bu prosesin əsası kimi götürülməsinə, bütövlüyün o qarşılıqlı tanınmasına sadiqliyini təsdiqləyib, deyib ki, vacibdir. Biz bu haqda bu prosesin müsbət bitməsinin tərəfdarıyıq deyə bəyanatda deyilir. Bununla əlaqədar Paris 19 aprel 2024-cü il tarixli bəyanatda razılaşdırılmış prinsiplər əsasında sərhədlərin delimitasiyasını davam etdirməyə çağırdığını da deyib, eyni zamanda Paris tərəfləri sülh müqaviləsinin imzalanması məqsədi ilə müzakirələri davam etdirməyə də çağırıb və deyib ki, biz Qazaxın hakimiyyətinin bu danışıqları asanlaşdırmaq təşəbbüsünü alqışlayırıq. Fransa beynəlxalq hüquqa uyğun olaraq Cənubi Qafqazda ədalətli və davamlı sülhün bərqərar olması naminə öz tərəfdaşları ilə birgə işləməyə davam edəcək deyib. Mayın 10-11-də qeyd etdiyimiz kimi Almatıda Azərbaycan və Ermənistan Xarici İşlər Nazirləri Ceyhun Bayramov və Ararat Mirzayan arasında birbaşa danışıqlar baş tutmuşdu və görüşün məhz o təşəbbüskarı Qazaxıstan Prezidenti Kasım Comart Tokayev olduğunu da biz diqqətə çatdırmışdıq. Yeri gəlmişkən onu da qeyd edim ki, məhz Fransadan başqa delimitasiya məsələsini və sülhə gedən yolda Azərbaycanla Ermənistan arasındakı danışıqları hamı müsbət qarşılamışdı, hamı bununla bağlı fikir bildirmişdi və alqışladığını demişdi. Bir tək Fransadan başqa ki, onun da artıq biz bəyanatını gördük. Ümid edək ki, bu da növbəti təxribatın bir parçası deyil. Və digər bir xəbəri təqdim etmək istəyirəm ki, hazırda həmin o keşişlə bağlı xəbərdə monitorlarda əksini tapıb, o sabah şəhəri iflic vəziyyətinə salmağa çağırıb. Sabah dedikləri bugündən söhbət gedir. Bugün məhz İrəvanı iflic edəcəklərini deyir Tavuş yeparxiyasının rəhbəri və Vətən üçün Tavuş hərəkatının lideri Arkipiskop Baqrat Qalstiyandan söhbət gedir ki, İrəvanda keçirilən mitingdə o deyib ki, bazar ertəsi, yəni bugün səhərdən başlayaraq kütləvi itaətsizlik aksiyaları elan edilib və o deyir ki, məhz
Bugün səhər saat 8-dən biz bütün şəhəri və Ermənistanın müxtəlif rayonlarını iflic etmək üçün tətillər, o cümlədən tələbələrin tətilləri təşkil edəcəyik. Yalan və şərlə razılaşmayacağıq deyib Qassanyan və o qeyd edib ki, yeni elana qədər mitinglər keçiriləcək və buna səbəb iştirakçıların sayı deyil. Eyni zamanda rəhbər qeyd edib ki, Paşinyanın impeachmenti prosesi konkretləşsə də yeni baş nazirin namizədliyi müəyyənləşəndə 100 min yox, bir neçə 100 min insan küçələrə axışacaq. Üstəlik bütün hərəkətlər dinç, heç bir nifrət olmadan aparılmalıdır. Və xatırladaq ki, Ermənistanda etirazlar aprelin 19-unda İrəvan və Bakının tavuşdan delimitasiyaya başlamağa razılaşdığı məlum olduqdan sonra başladı. Və mayın 9-unda tavuşdan İrəvana yürüyüşdən sonra Tavuş yeparxiyasının rəhbəri arxiyepiskop Baqrat Qassanyan baş naziri istefaya çağırdı. İstefa tələbi cavabsız qaldı. Bundan sonra Qassanyan parlamentin müxalifət fraksiyalarını dəstəyi ilə itaətsizlik aktlarının və impeachment prosesinin başladığını elan etdi. Əslində biz bir neçə müddətdir ki, məhz regiona sülh gəlsin, regionda sülh olsun, Azərbaycan sülh çağırışları edir deyə çıxış edirik, bəyanat veririk və bu prosesdə bütün dünya ölkələri, region ölkələri görür ki, məhz Azərbaycan da sülhün tərəfdarı. Elə bu Ermənistanda ələxsus kilsənin hazırda apardığı öz xislətlərinə uyğun siyasət bir daha göstərir ki, kim regionda əslində sülh istəyirdi, kim həqiqətən də iki ölkə arasında o atəşkəsin olmasını istəyirdi, kim istəmirdi. Bax, bugün İrəvanda baş verən, Ermənistanda baş verən proseslər və kilsənin siyasətə qarışması, diasporanın müdaxilə etməsi bir daha nümayiş etdirir ki, onlar əslində heç də sülh tərəfdarları deyillər, əslində elə müharibə istəyirlərmiş. Digər bir xəbəri də təqdim etmək istəyirəm ki, iki ölkə liderləri Moskvada keçirilən görüşdə sərhədlərin Ermənistan bölgələrindən çıxarılması ilə bağlı razılığa gəliblər. Söhbət Rusiya və Ermənistandan gedir. Rusiya sərhədçilərin Ermənistanın Sünik rayonundakı postlarını bağlamağa başlayıblar və bu barədə Sputnik Ermənistan xəbər verir. Onlar Qoris və Çakaten arasındakı ərazidə mobil dislokasiya məntəqələrini bağlamağa başlayıblar və 44 günlük müharibədən sonra 2020-ci ilin dekabrında bu ərazidə məskunlaşmışdılar. Bir daha qeyd edək ki, bundan əvvəl Ermənistan parlamentinin hakim fraksiyasının rəhbəri Hayk Koncaryan Rusiya hərbçilərinin və sərhədçilərinin Gegarkunik, Sünik, Tabu, Şararat və Vayotsdzor bölgələrindən çıxarıldığını bəyan etmişdi. Öz növbəsində Rusiya prezidentinin mətbuat katibi isə Dmitri Peskov demişdi ki, Rusiya hərbçiləri və sərhədçilərinin Ermənistandan bir sıra rayonlarından çıxarılması məhz iki ölkə arasında, iki ölkə liderlərinin əldə etdiyi razılaşmaya əsasən olmuşdu. Avrasiya İqtisadi Forumda Nikol Paşinyanla məhz Rusiya Prezidenti Vladimir Putin görüşmüşdü. Təkbətək görüş zamanı bir saatdan çox davam edən danışıqlarda həmin bu məqamın da danışıldığı və razılığın əldə olunduğu da bildirilmişdi. Belə, Ermənistan mətbuatının da əsas gündəmini təqdim etdik. Qısa fasiləmiz var. Birazdan studiyadayıq. Mayın 11-də Şuşanın Cıdır düzündən başlayan 7-ci Xarı Bülbül Beynəlxalq Musiqi Festivalı bugün öz işini Laçında davam etdirəcək. Şuşanın rəmzi olan Gülün adını daşıyan Xarı Bülbül Musiqi Festivalı 1989-cu ildən keçirilir. Festival həmin il may ayından məşhur xanəndə, pedaqoq, xalq artisti Seyid Şuşinskinin 100 illik yübileyi ilə əlaqədar Ağdam rayonunun Abdal Gülablı kəndindən başlayıb, Şuşada davam edib və Ağdamda yekun konsertlə başa çatıb. Xarı Bülbül Festivalı 1990-cı ildə beynəlxalq status alıb və Qarabağ münaqişəsinin başlaması ilə əlaqədar əsas konsertlər Ağdamda təşkil edilib. Festivalın bir sıra konsertləri Ağcabədi və Bərdədə də keçirilib. Bugün Şuşanı tam haqlı olaraq sülhün rəmzi kimi biz qiymətləndirə bilərik. Mən xarici qonaqları səmiyyətlə salamlayıram. Bu ilki Xarı Bülbül Festivalı bu hadisəyə həsr edilib Şuşanın
İslam dünyasının mədəniyyət paytaxtı elan olunmasına həsr edilib. Biz İslam həmrəyliyi istiqamətində ardıcıl fəaliyyət göstəririk. Azərbaycan İslam dünyasının birləşməsi üçün, İslam həmrəyliyinin gücləndirilməsi üçün böyük səylər göstərir. Bu sözləri Prezident İlham Əliyev Şuşada keçirilən 7-ci Beynəlxalq Xarı Bülbül Festivalının açılış mərasimində deyib. Aprelin 11-dən işinə başlayan festival 2 gün ərzində mədəniyyətimizin paytaxtı Şuşada, bir gün isə Laçında gerçəkləşir. 35 illik tarixə malik musiqi bayramı bu il bir çox özəlliklərlə yadda qaldı. Heydər Əliyev Fondu və Mədəniyyət Nazirliyinin təşkilatçılığı ilə baş tutan Xarı Bülbül 7-ci Beynəlxalq Musiqi Festivalının proqramı olduqca rəngarəng və çox zəngin idi. Şuşa şəhəri 2024-cü il üçün İslam dünyasının mədəniyyət paytaxtı elan olunduğundan bu ilki festival iştirakçıları arasında həm də İSESCO-ya üzv ölkələrdən ifaçılar və yaradıcı kollektivlər yer aldı. Möhtəşəm mədəniyyət hadisəsinə çevrilən Xarı Bülbül Beynəlxalq Musiqi Festivalında Azərbaycanla yanaşı Birləşmiş Ərəb Əmirlikləri, İndoneziya, İran, Qazaxıstan, Qətər, Qvineya, Mərakeş, Özbəkistan, Türkiyədə təmsil olunurdu. Bu şəhərdə keçirilən belə bir tədbirdə iştirak etmək həqiqətən qürur vericidir. Bugün şahid olduğumuz mədəni nümayişlər bu şəhərin nə üçün ölkənin və 2024-cü ildə İslam dünyasının mədəniyyət paytaxtı olduğunu və bundan başqa Azərbaycanın mədəni irsinin zənginliyini bizə göstərir. Azərbaycan xalqının mehribanlığına, qonaqpərvərliyinə bugün bir daha heyran qaldım. İslam dünyası təhsil, elm və mədəniyyət təşkilatı olaraq burada iştirak etməyimiz bizim üçün böyük şərəfdir. Birinci Xarı Bülbül məhz baxdı bu cıdır düzündə keçirildi və mən şadam, xoşbaxtam ki, bu günü gördük ki, artıq siz deyən kimi dördüncü dəfə Azad Şuşada hörmətli prezidentimizin Mehriban xanımın iştirakı ilə bu gözəl festival davam edir. Gözəl nəğmələr məhz Şuşa üçün səsləndi. Dərin dərələrin, sıx meşələrin məskəni olan Şuşamız, dünyada yeganə olan Xarı Bülbül çiçəyinin sahibi Şuşa növbəti dəfə Xarı Bülbül festivalına ev sahibliyi etdi. Festivalın açılış mərasimində isə həm bizim tanınmış incəsənət xadimlərimizin ifasında, həm də İslam dünyasının, Türk dünyasının tanınmış incəsənət xadimlərinin ifasında müxtəlif nəğmələr səsləndi, hansı ki, məhz Şuşaya həsr olundu. Elə bizim görkəmli sənətkarımız, qarifiyimiz, xalq artistimiz Zeynəb xanım Xanlarova da məhz Qarabağım mənim dedi bugün. Xoş gördük Zeynəb xanım. Nə xoş oldu görmək sizi səhnədə. Məhz Şuşa üçün oxudunuz bugün. Bəli, bəli. Şuşa bizim canımız. Şuşa üçün nə demək olar? Şuşaya söz çatdırmaq mümkün deyil. Şuşa haqqında deməyə. Xoşbaxtam ki, mən Şuşadayam. Şuşadan sonra festivalın konsert proqramı Laçında mayın 13-də davam edəcək. Qeyd edək ki, dünyanın bir çox ölkələrindən çoxsaylı musiqiçilərin iştirak etdiyi bu dostluq və musiqi bayramı mədəni irsimizin zəngin ənənələrinin qorunub saxlanılması ilə yanaşı, müxtəlif ölkələri təmsil edən musiqiçilərə ünsiyyət və əməkdaşlıq üçün əlverişli şərait yaradaraq mədəniyyətlər arası dialoqun möhkəmləndirilməsinə öz töhfəsini verir.
Şirvan su kanalı Respublikanın ikinci ən böyük magistral suvarma kanalıdır. Ölkəmizin su təsərrüfatında bu kanal özünə məxsus yer tutur. Həmçinin aprelin 8-də Prezident İlham Əliyev Şirvan suvarma kanalının yenidən qurulması haqqında sərəncam imzalayıb. Bu kanalda bir sıra yeniliklər olacaq. Daha ətraflı Hülya Mirzəyevanın reportajında. 130 min hektar əkin sahəsinin suvarılmasını təmin edən Şirvan su kanalı mənbəyini Mingəçevir su anbarından götürür. 1958-ci ildə istifadəyə verilən və ölkənin ikinci ən böyük kanalı olan torpaq məcralı Yuxarı Şirvan suvarma kanalı Şirvan düzündə yerləşən Yevlax, Ağdaş, Göyçay, Zərdab, Ucar, Kürdəmir, İsmaylı və Axsu rayonlarının 112 min hektardan çox əkin sahəsini suvarma və yaşayış məntəqələrini məişət suyu ilə təmin edir. Su ötürmə qabiliyyəti saniyədə 78 kub metr və uzunluğu 122 kilometr olan kanalın 65 ildən artıq fasiləsiz istismar edilməsi, illik su itkilərinin kəskin artması və qurğuların qəzalı vəziyyətə düşərək funksiyalarını itirməsi nəticəsində torpaqların merativ vəziyyəti pisləşib. Bütün bunlar mövcud əkin sahələrinin vegetasiya dövründə suvarma suyu ilə təminatında çatışmazlıqlar yaradıb. Bölgənin suya daim artan tələbatının ödənilməsindəki gərginliyi daha da dərinləşdirilməklə ekoloji tarazlığın pozulmasına gətirib çıxarıb. Yuxarı Şirvan suvarma kanalının infrastrukturunun bərpası, habelə mövcud təsərrüfatların su təminatı məsələlərinin vaxtında və səmərəli şəkildə həllinin dəstəklənməsi, su ehtiyatlarından daha səmərəli istifadə olunması, magistral kanalın su buraxma qabiliyyətinin artırılması məqsədilə aprelin 8-də Prezident İlham Əliyev Şirvan suvarma kanalının yenidən qurulması haqqında sərəncam imzalayıb. Sərəncam əsasən Yuxarı Şirvan suvarma kanalının adı dəyişdirilərək Şirvan suvarma kanalı adlandırılıb. Şirvan zonasının 8 rayonunu su ilə təmin edən Yuxarı Şirvan kanalında baş verən yüksək su itkilərinin qarşısı alınacaq. Əlavə olaraq bildirək ki, kanal artıq 8 yox, 10 rayonu su ilə təmin edə biləcək. Eləcə də Hacıqabul gölünün və ətraf ərazilərin ekoloji vəziyyətini yaxşılaşdıracaq. Şirvan su kanalı 240 metr uzunluğunda olacaq. Bu fikirləri Azərbaycan Dövlət Su Ehtiyatlara Agentliyinin sədri Zaur Mikayılov RELA açıqlamasında bildirib. Bu kanal 78 kub metr saniyə həcmində bir kanaldır. Artıq 180 kub metr həcmində bir kanal inşa ediləcək. Uzunluğu 120 kilometr idi. 204 kilometrə qədər uzadılacaq və Hacıqabul rayona qədər uzadılaraq 8 yerinə 10 rayon artıq suvarmadan istifadə ediləcək. 112 min hektara xidmət edirdi. Artıq bu böyümə ilə 228 min hektarın çox böyük, yəni iki dəfədən çox böyük, 116 min əlavə torpağın suvarılmasına köməkliyə edəcək. Təbii ki, bu kənd təsərrüfatına çox böyük töhfədir. Melioratsiya və su təsərrüfatı Açıq Səhmdar Cəmiyyətinin sədri əvəzi Rafiq Əslanovun sözlərinə görə kanal 4 mərhələdə 4 il ərzində yenidən qurulacaq. Bu 4 mərhələ 2027-ci ilin ortasına və sonuna qədər təqribən yekunlaşması nəzərdə tutulur. Məlumat üçün bildirim ki, Şirvan kanalı Respublikada ən böyük kanallardan biridir və Şirvan kanalının yenidən qurulması eyni zamanda o ərazidə iri fermer təsərrüfatlarının indiyənə qədər nasos vasitəsilə götürdüyü ərazilərin öz gücü ilə suyun götürülməsinə, öz axımı ilə suyun götürülməsinə daha bir mühüm əhəmiyyət verəcək. Qeyd edək ki, uzunluğu 122 kilometr olan Yuxarı Şirvan kanalı Respublikanın ikinci ən böyük magistral suvarma kanalıdır. Bəli, davam edirik. Qeyd etdiyimiz kimi Ermənistanda etiraz aksiyaları keçirilir və Nikol Paşinyanın istefasını tələb edirlər və bu tələblərə deputatlar da qoşulub. Bu məqama diqqət çəkmək istəyirəm. Məhz deputatlar da belə bir təxribat yönümlü bəyanatlar verərək həmin o etiraz aksiyalarında səhnə alırlar. Mikrofonu əllərinə götürərək fərqli-fərqli bəyanatlar verirlər və o bəyanatlarda məhz o keşişi dəstəkləyirlər. Söhbət nədən gedir? Arxiyepiskopu Paqrat Kastanyan müstəqil deputatla danışıqlar apardığını açıqlamışdı. Vətən uğrunda tavuş hərəkatının lideri Arxiyepiskop Paqrat Kastanyan İrəvanda keçirilən mitingdə Ermənistan parlamentinin müstəqil deputatı İşxan Zakaryanın, başnazir Nikol Paşinyanın impeachmenti prosesinə qoşulacağını bildirib.
getirmişdi. Və İşxan o Zəkəriyanla iki dəfə görüşdüm demişdi. Bir dəfə görüş planlaşdırıldı, ikinci dəfə olmadı. Bu məqamada diqqət çəkək və bu prosesə qoşulmaq təklifini rədd etmədi. Başnazirin impeachmenti prosedurları bunu tələb edir. Bax bu cür məhz həmin o keşiş Qassanyan vurğuladı. Və eyni zamanda da gedən proseslərdə deputat çıxışları zamanı bu cür belə bir ifadə işlədib. Сегодня нас составляет постоянно идти на уступки, жить с опущенной головой, но мы выбираем достойную жизнь, достойный мир, мы хотим быть армянами. Быть хозяевами нашей земли. Yəni, хозяевами нашей земли öz əraziləri, təbii ki, Azərbaycan dövləti hər zaman açıqlamalarında deyir ki, bizim sizin ərazilərinizdə gözümüz yoxdur, bizim heç kimin ərazisində gözümüz yoxdur. İndi Ermənistanın deputatının bizim öz torpaqlarımız dedikləri torpaqlar əslində tarixən Azərbaycanın torpaqları olan Ermənistan rəhbərliyi tərəfindən belə qəbul edilən Tavuş kəndidir, məhz Tavuş ərazisidir ki, 4 kənddir ki, artıq razılaşdırılıb ki, onlar Azərbaycana geri təhvil verilsin. Hətta rəsmi İrəvan orada minalardan təmizlənmə prosesi də aparır ki, məhz əraziləri Azərbaycana qaytarsın. Lakin Tavuşda keçirilən həmin o aksiyalar geniş vüsət alaraq, Düz İrəvana kimi çatdı. İndi oradakı keçirilənlə bir neçə saat bundan əvvəl belə çox ciddi polislə İrəvandakı etirazçılar arasında münaqişələr də yaranır ki, burada eyni zamanda da rəsmi şəxslər də yer aldığı bildirilir. Və bir məlumatı da diqqətinizə çatdırım, yeri gəlmişkən Paşinyanın istefasını tələb edən etiraz aksiyasının 80-dən çox iştirakçısı saxlanılıb. Yəni, o Tavuşdan Düz İrəvana kimi çatan şəxslərdən 80-i saxlanılıb. Bu barədə Ermənistan kütləvi informasiya vasitələri məlumat yayır və Daxil İşlər Nazirliyi də bu məlumatı təsdiqləyib. Hazırda paytaxtda olan belə deyə, bağlı küçə olmadığı bildirilir, amma küçələrin bağlanmasını tələb edirdilər və həmin o tələblərə əsasən etiraz aksiyaları da belə deyək, geniş vüsət almalıydı. Və onu da vurğulayım ki, səhər saatlarından başlayıb bu aksiyalar Ermənistan-Azərbaycan sərhədlərinin delimitasiya prosesinə başlanıldığı andan etibarən aprelin 20-sindən başlayaraq həm Nikol Paşinyana qarşı etiraz edir. Bəzi revanşist qüvvələr, diasporla işləyən qüvvələr, bəzi qərbdən maliyyələşən qüvvələr və keşiş rəhbərləri. Belə. Ermənistanda da baş verən ən son hadisələri diqqətinizə çatdırdıq. Bugünə bu saat olan informasiyalarımız isə bunlardan ibarət idi. Sabah yenidən görüşmək ümidi ilə. Hələlik.